Baxın, doktor. Bu ayın göstəriciləri fərqlidir. Qəribədir. Bu ayın əvvəlinin göstəriciləridir. Bu isə ayın sonu. Əs, bu nədir burada? Bunlar, B. Mən çıxmayız, sonra gələrim, hə? Yox, niyə çıxırsan ki? Nəsə sözün var idi? Elias, sən... Əleyküm əsəlam. Nənə, bugün 3 dənə 5 almışam, Nə danışırsan? Doğrudan? Gözüm aydın. Kimə lazımdır sənin o 5-lərin? Az ev eşiyin tozuna torpağına bax, ay 5 alan. Az, ged əskinə əlval, yuz, sir, süpür, təmizdə yığışdı qız uşağısan. Bu nə ev eşiyin, ha? Sən də mənə çiçək olacaqsan? Haçan baxışdan ağızı ayırıq yatıb. Nənə, mən oxumaq istəyirəm. Mən müəllim olmaq istəyirəm. Qələt edirsən sən müəllim olmaq istəyirsən. Az mənim pulum var səni oxutdurmağa. Nə ilə oxuyursan az? Oxumaq istəyənə bax. Gördük də Sevda xanım çanın sifətində oxuyanları. Yazıq cənnət. Sonmaz xala. Niyə elə deyirsiniz? Bəyim oxumaq bir şeydir. Biz oxuya bilməmişik, kimsə qoy bunlar savad alsınlar. Niyə oxumasınlar axı? Dilin çıxıb? Hə? Uşaqların yanında mənə söz deyirsən az. Nə demək istəyirsən az, indi mən bir savadam? Ay, sən öləsən elə. Az mənim ayağımın altını biləni sənin o təpən bilmiş. Az mənlə bir yerdə qız böyütmüsən, hə?
Qız uşağı qələt eləyər, oxumaz. Yuyar, silər, süpürər, təmizləyər, oturar evində. Sonra da verərsən ərə, başından eləyərsən, bildin? Qız uşağı nədir, oxudu nədir? Nənə, nə olar axı? Kəs səsin, az. Bildin? Başını sal aşağı, evin eşiyin, işin gör. Oxuyana bax. Sən də deyəsən, quyruğun qapı arasından çıxıb, ha, yaman dilin çıxıb. Az solmaz ölməyib, ha. Uşaqların başını doldurma. Oturup kulağınla oyna. Kulaqlarını şəkləyib. Salam xanım. Salam. Xanım, yəqin ki, məni tanıdınız. Mən keçən dəfə sizi maşınla gətirmişdim. Hə, tanıdım. Günkünə görə də çox sağ olun. Dəyməz xanım. Xanım, mən bunu öz maşınımdan tapmışam. Yəqin ki, bu sizindir. Nəsə olub? Yox, bu atamın yadigarıdır. Elə bilmişdim, itirmişəm. Çox sağ olun. Allah rəhmət eləsin. Sağ olun. Bircə dəqiqə gözləyin, zəhmət olmasın. Sən şəkin səliqəli alınsın, yaxşı? Yaxşı. Bu, mənə bax, mənə bax, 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 bura var belə rəqilə. Yaxşı? Hı-hı. Al, götür elə görüm. Ay, sağ ol, aferin sənə. Ay, nə gözəl alındı. Buyurun, çox sağ olun. Bu nədir? Çox sağ olun. Bu qolbağı tapıb götürmüşsünüz. Mən buna görə gəlməmişəm, xanım. Siz Allah bağışlayın, pis çıxdı. Amma mən pis məndə vermirəm bu pulu, xahiş edirəm. Heç nə lazım deyil, sağ olun. Bircə dəqiqə. Siz taksi sürürsünüz də, el deyil. Bəli. Mən tez-tez taksidən istifadə edirəm. Telefon nömrəmizi verərdiniz, elə gedəcəyim yerə lazım olanda zəng vurardım, siz aparıb gətirərdiniz də. Əgər sizə uyğun olarsa. Yaxşı xanım, verin. Nömrəmi qeyd edəyim. Buyurun, Kamran. Çox sağ olun. Leyla, məmnun oldum. Çox sağ olun qolbağı görə. Sağ olun. Sağ olun. Nəyinirsiniz az? Şəkil çəkirik. Buna bax, nə qəşək çəkdim.
Az Allah qoymasa indi bu nə oyundur sən mənim başımı oynatırsan? Hı? Az indi sən müəllim olmaq istəyirsən, bu da rəssam da, hə? Bəxtəvər mənim başıma. Bax, elə bir o qalmışdı ki, qonum qonşu desin ki, Solmazın nəvələri, özü də qız nəvələri rəssam müəllimdir. Keçib dayı. Gedib oturarsan küçənin ortasında, belə başıma da buradan yanaki bir dənə papaq qoyarsan, boynuma da bir şərf taxarsan. Deyərsən, ay cəmat, mən rəssamam, gəlin, gələnin, gedənin, oturun şəklini çəkin. Arada da bir deyərsən ki, biçin belə durun. Biçin belə durun. Nə daz bu? Bir rəssamın çatmır elə. Yırsınaz bu zirzibili. Ay nənə, elə belə şəkil çəkir də. Hər şəkil çəkən rəssam olur ki. A, sən qudurmusan? İndi mənə öyrətmək istəyirsən ki, rəssam nə tər olur, müəllim nə tər olur, hə? Savadsızdır da nənəm, başı yoxdur. Yığışdır bu zirzibili. Sənə tapışdım ki, qız uşağı nədir, oxudu nədir. Sənin dilini boğazından çıxararam. Bu evin ortasında kitab dəftər görsəm, ha, iki gözünüzü bir deşikdən çıxararam. Zəhləm elə oxuyan qızlardan gedir. Yığışdırarız bu zibilləri. Nənəsi, nənə vizi ölsün elə, nənəsiz qalın. Sonra görüm sizə kim yiyə duracaq. Mən gedirəm gəlincə bunların hamısını yığışdırsan, ha. Çubak qızlar. Hələsin, danış da. Danış görüm, işləri necə gedir? Hər şey qaydasındadır. Hər şey qaydasındadır, yaxşıdır, sağ ol. Laf yaxşı. Elə ambardan gəlirəm. Züleyxa xanım hər şeyi göstərdi, başı saldı. Nətər deyirlər, o təlimatlandırdı. Dedi ki, diqqətli ol hər şeydə. Hə, düz deyir, biraz diqqətli olun. Uçot məsələsində xüsusi diqqətli ol, yaxşı. Uçot dəqiqə var. Elə o da onu deyirdi. Deyir, diqqətli ol. Birazdan Kamran Lərməyən getirəcək Sevdan yanına. Hə, lap yaxşı. Yaxşı, dama gedim, ha? Yaxşı. Yoxsa 8-ci sinifi qutarmamış əli bayağımı zəncirliyib bağlayaram evə. Çox qudurmusan sən. Solmaz xala, nə inirsiniz? Uşağın dəftərlərindən nə işiniz var? Az sən şaşmısan, mənə cavab qaytarırsan. Sən gəlməmişsən, o uşaqlar mənə cavab qaytarmırdı. Sən gələndən sonra cavab qaytarırlar.
Sən qudurtmusan onları. Sənin ipini elə yığaram ki, meyidini ataram, mitilini ataram bu evdən bayra. Çox qudurmusan sən. Köpək oğlunun balaları. Yıxşıraz mı sizi bilin bunu? Tez ol! Alim ol benim için. Ben gelip bunları burada görmüyorum. Geldiniz. Çok sağ ol Kamran, çok sağ ol. Olmaz. Ben buradayım. Nasıl lazım olsa gözlerim. Ha, yaxşı, yaxşı. Üzüdən keç. Yoxlanışın vaxtı çatıb. Geriyə gedək. Gel. Al kızım. Al dəftərlərini. Burada dərslər belə yaxşı. Sakit otur, dəftərlər verin. Al, nasıl dərsiydi? Götür, narahat olma, mən qapını bağlayacağım. Yaxşı mənim kızım? Yaxşı. Çiçək bacı, mən də şəkil çəkmək istəyir olam, mən də burada qalım. Mənim qəşəyim balam, yox. Gedək, sən mənə mətbəxtə kömək elə. Mən sənə söz verəm. Axşam? Bir yerdə şəkil çəkərik, yaxşı mənim kızım? Yaxşı. Sən sakit otur, dərslər belə yaxşı. Narahat ol. Gəl mənim ol. Ay, Sevda. Sevda, Huzi həkim gəlməyəcək, əbəz. Nərminə, həkim bugün icazə alıb gəlməyəcəkdi. Səhər sənə deməyi unutdum. Narahat olma, özüm necə lazımdır, baxacam sənə. Yaxşı. Nə oldu, necədir uşaq? Azıca tonusun var, lap az. Maqniyə zaram sənə düzələr. Vəssalam, hər şey qaydasındadır. Fol turşusu yazmışdım sənə. İçirsən onu. Aha, içirəm, içirəm. Bir dən onu yox, o vitaminlər də yazmışdın ha. Ha, o kompleksin hamısını içirəm. Aferin. Sevda. Ne sanırım Sevda? Ne oldu? Nəsə oldu? Gel.
Görürsən, mənə necə oldu? Yox, nə gələr anam. Yox, sən qızım. Nə şansın? Xala, bəlkə zəhv vurasan, hə? Soruşasan necədir? Yox, iş. Gələr soruşaram da. Qorxuram ya, Pərvanə. Xala, nədən qorxursun? Axır vaxtlar dərd-dərd üstə gəlib bala. Heç yaxşı günümüz yoxdur. Elə belə itəsin üstümüzə. Qorxuram, bu sevincimizdə gözümüzdə qala. Can qurbanım, xala, özünü darıxdırım. Baxarsan, hər şey yaxşı olacaq inşallah. Allah ağzından eşitsin qızım. İnşallah. İnşallah canım. Sevda, oğlum nəsə? Oğlum. Nə olub? Nə olub, Sevda? O olub ki, sizin yaraşıqlı bir oğlunuz olacaq. Narahat olma. Hər şey qaydasındadır. Çox şükür. Hamiləliyin normal keçir. Əməliyyatdan sonra da heç bir fəsad yoxdur. Qaydasındadır, hər şey qaydasındadır. Sevda, hər şey qaydasındadır, ha? Heç bir problem yoxdur ki? Yox. Hər şey qaydasındadır. Vəssalam. Belə. Al, sil. Pərvanə. Ay, canım. Qızım, sən çox sakitsən. Belə olmasın. Başa düşmədim. Necə yəni? Bax, qızım. Sevdanla Ayaz bir-birindən küslüddü, incikdilər indi. Daha nə gözləyirsən? Deməyim oldu ki, belə Ayazın gözünə girməyə çalışdı. Ay, qızım. Qoy görsün də necə gözəl göçək qızsan. Allah'a qurban olmayı, Allah bilir niyə onlar uşaq vermir. Elə olmasa yaxşı. Boşansaydılar, evləndirərdim sizi. Qızım, sənə deyirəm ki, belə fürsət birdənlə düşməsin. Xala, mən axı neyniyim? Ay qızım, neyniyəcəksin? Hazır incikdilərdə. Gözünə girməyə çalışdı Ayazında. Az bir özümü göstərsə, görsün necə qızsın da. Nə bilim, yox, hala. Bilmirəm ki. Qurban olum sənə qızım. Nə bilim, nədir? Hə, nə bilim, nədir? Hə, sən elə bilirsən, o sevdi qırağa çəkilib, Ayazı sən elə belə verəcək. Hə, hayır, hayır. Sən o sevdanı tanımırsan, tanımırsan. O asta basın, usta kəsənlərdəndir, bala. Düzdür, xan, düzdür. Yaman şeydi Sevda. Mən onun sifətini söz-söhbət olanda gördüm. Hə, gördüm bala. Necə birdi. Bala, mən də ona görə deyirəm də. Bax, qızım, geyin keçin. Ayaz işinə gələndə Ayazı qarşına.
Gedəndə yolasam, qabağına yeməyə gətirsən düzün qoy. İki qızım, fikirləş də. Qızım, hər şeyi mən deyim sənə. Alo, Anar, salam. O, Rövşan. Ay, qardaş, niyə yoxa çıxmısan? Burada biraz baş qarışıq oldu. Qayıda bilmədim. Sənə deyim ki, işlər qarşı baxıq. Gəlsən, yaxşıdır. Sən niyə gəlmirsən, he? Salamatçılıqdır orada. Nə bilim, he? Belə alındı ki... Belə alındı ki, mən evlənəsi oldum. Что? Ты что, с ума сошёл? Какого чёрта ты там женился? Nə bilim, mən. Nə bilim, belə alındı da. Maria bilsə, dünyanı dağıdacaq. Ничего хорошего не будет. Sən лучше qayıt təcili Москвая. Körüm də. Problem yoxdur. Sən darıxma, Məlinə. Hər şey yaxşı olacaq, baxarsan. Gəl. Sağ ol. Sağ ol. Çox sağ ol. Minnətdarım sənə. Çox sağ ol. Dəyməz. Tək salamatlıq olsun. Balamız 9 ayına sağ salamat gəlib çatsın. Amin. Azim. Allah Ayaza da sənə də qismət eləsin. İnşallah. İnşallah. Hə, Elçin. Hı? Elçin. Nə olub sənə? Nə olmalı Elçin? Elçin o. Gedək, gedək Ayaz da müalicə yazsın. Ayaz doktor, sizin üçün mühəqiqə çay dəmləmişəm. Birazdan gətirəcəm. Evet, çox sağ ol, Nəlar xanım. Ayaz, sağ ol, Ayaz. Sağ ol, Nəlmin. Necəsən? Maya necə keçdi? Yaxşı dəyişik qaydasındadır. Şükür. İstəyirsən həkimim desin də sənə müayinə necə keçdi. O da desin nə var, nə yox. O niyə? Necə nə o niyə? Ayaz, mənim həkimim Sevda deyə. O bilir də nə var, nə yox. Müayinə necədir? Yaxşı dönərmiş. Nə xəbər var özündə? Ayaz doktor, mən çıxım. Nəsə lazım olsa xəbər eləyərsiniz. Neçə ayınızı da gətirirəm. Yaxşı.
niye böyle əzik üzülü bizə danışır? Normal danışa bilmir. Hə, Nərmin. De görüm, müayənənizi keçdiyinə xəbər var. Sevdə bir şey dinləndə. Xoşun gəldi elədiklərindən, Ayaz. Hə? Yaxşı elədin indi sən. Nəyə nədim ki mən? Nəyə necəsən, dayı? Küstürdüm qızı, çıxdı, getdi. Yaxşı, yaxşı, qoy mən deyim. Bizim oğlumuz olacaq. Oğlumuz. Bəs niyə bayaqdan demirsən, hə? İmkan verirsən ki. Can, təbrik elə. Təbrik. Görüşürüz, ayrıca. Sağ ol. Bir daha flaşı kaldı.